Herkese salam. Bugün Turgut Travel olarak gelmişik Bodrum'un en premium otellerinden birine. Rixos Premium Bodrum Oteline. Otelin adından da bellidir. Həqiqətən Bodrum'da gelebileceğimiz en premium otellerden biridir. Gəlin oteli bir yerde gezək. Onu da xatırladım ki sizə bizi mütləq şəkildə Instagramdan izləyin. Qiymətlərlə bağlı aşağıda nömrələrimizi yazacağım. Turgut Travel'a müraciət edin və bilirsiniz ki üst segment otel demək, lüks otel demək, Turgut Travel deməkdir. Gözəl qiymətlər, uyğun qiymətlər, sərfəli qiymətlər məhz Turgut Travel'da olur. Gəlin oteli bir yerdə gəzək, sizi otellə tanış edeyim. Bura hissəsi, indi olduğumuz hissə lobby bardır. Bura Oliver bar olaraq keçir və 24 saat açıq olur və bu lobby hissəsindən düşək otelin ərazisinə doğru, oraları da göstərim sizə. İlk öncə bu lobby hissəsindən davam eləyək. Bax girişdə, bax qarşıda görürsünüz resepsiyon. Orada gəlirsiniz, qeydiyyat keçirsiniz. Siz qeydiyyat keçdiyiniz vaxtda burada oturub içəcəklərdən də içə bilərsiniz. Həmçinin sizdə lobby bardakı içki çeşidlərini göstərim. Burada sadəcə 1-2 şərab çeşidi var ki, onlar ekstra ödənişlidir. Qalan burada gördüyünüz bütün ödənişsiz içkilərdir. İndi buradan da düşək aşağısına. Lobby bardan çıxandan sonra burada belə bir geniş terası var. Bax burada axşam bar hissəsi olur. Çöl terasında canlı musiqi olur hər gün. Onu yarısından 11-ə qədər davam edir. Onun da qarşısında burada alakart restoran var. Umi restoranı və Tepenyak restoranı. Tepenyak restoranı adam başı 50 evro olur. Umi isə 30 evro olur. Burada da maksimum 10 kişi oturub orada alakartdan istifadə edə bilir. Bu da ümumi teras alanı. İndi düşək bir mərtəbə aşağı. Deməli, otelin girişində sol tərəfdə resepsiyon qalır, sağ tərəfdə isə Godiva restoranı var. Gəlin bura baxaq. Buranın da şirniyyatları, şokoladları super olur. Gəlin ora baxaq. Bax, bu restoranı da göstərim sizə belə. Belçika şokoladlarının dadına baxa bilərsiniz. Burada hər gün saat 12-dən 7-yə qədər açıq olur. Burada belə kukilər var. Onun da qarşısında belə şokoladlı, meyvəli şirniyyatlar var, San Sebastianlar var. Bir tane soda. Belə. Burada da həmçinin dondurmalar var. Buranın da belə qəşəng terası var. Bu da otelin terası. İndi keçək, digər hissədən davam edək. Deməli, yuxarıdan bir mərtəbədə aşağı düşürük. Qarşıda Turkuaz restoranıdır. Orada otelin ana restoranıdır. Bura sizə Turkuaz restoranı da göstərim. Hal-hazırda bağlıdır, yeməklər yoxdur. Amma belə yetəri qədər çox böyük restoranı da var. Həm restoranın belə iç hissəsi var, həm də çöl hissəsi var. Turkuaz restoranından bura aşağı düşəndə isə burada spasıdır. Bu da otelin içərisində yerləşən buxar otağıdır. Belə dincəlmək üçün yerlər var, relaks otaq olaraq. Bunun da qarşısında burada saunası var. Belə saunası.
Onun da qarşısında buxar otaq var və onun da qarşısında türk hamamı var. Belə türk hamamı. Deməli, spas hissəsindən çıxırıq çölünə. Burada iç hovuzu var. Bu isitməli hovuzdur. 29 dərəcəyə qədər olur temperaturu və burada həmçinin sizə paddleboardları da göstərim. Hər gün saat 10-da oteldə bu aktivitə olur və ödənişsiz olur. Əgər siz ekstra bunları kiralamaq istəsəz gün ərzində, o zaman ekstra ödənişlə onları da kirayə edə bilirsiniz. Və düz bu iç hovuzun yanında içəridə fitness yeri var. Gəlin fitnessinə baxaq. Bax, iç hovuzun yanında burada fitness hissəsidir. Burada həmçinin belə vitamin bar kimi var. Siz burada detoks sulardan istifadə edə bilərsiniz. Həmçinin belə adi sular, dəsmallar və burada fitnessin iç hissəsi. Daha doğrusu iç hissəsi. Onu deyim ki, fitnessi yetəri qədər böyükdür. Avadanlıqları da yetəri qədər var. Və siz burada həmçinin müəllimlərdən özəl dərslər də ala bilirsiniz. İndi keçək otelin digər hissələrinə baxaq. Deməli, oradan spa hissəsindən çıxırıq, aşağı plyajına doğru gedirik. Burada plyajında private kabanalar var. Bunlar ekstra ödənişlə kirayə edə bilirsiniz. Yaxud da ki, belə ümumi şezlong alanında istifadə edə bilərsiniz. Otelin plyajı haqqında onu deyim ki, plyajı da ağ qumdur. Gəlin bir yerdə plyajına baxaq. Deməli, kabanalar haqqında deyim ki sizə, bu oyun sıradakı kabanalar, təxminən bunların sezonda qiyməti 200-250 evro civarında olur. Arxadakılar isə 100-150 evro civarında olur. Təxmini qiymətlər belə olur. Amma əlbəttə ki, o sezonda tüklər demiş müsaitliyə bağlı olaraq biraz qiymətlərdə, yəni 50 evro, 100 evro fərq ola bilir. Sonra qarşıda gördüyünüz hissə, burada ada kimi görürsünüz. Bu hissə isə sadəcə villa qonaqlarının istifadə elədiyi, o hissə sadəcə villa qonaqlarının istifadə elədiyi kabanalardır. Biraz villa qonaqlarının kabanalarının digər kabanalardan fərqi odur ki, orada biraz şampan çeşidləri falan olur. Bax belə. Bu da plyajıdır. Plyajında onu deyim ki, şezlongların yanında belə QR kodlar var. O QR kodlardan siz içəcəklərdə sifariş eləyə bilirsiniz. Və plyajını da göstərim. Bax, plyajı da bütöv qumdur. Plyajı da belə qumdur. Həm girişi, həm də dənizin içi tamamilə qumdur. Yəni, buranın plyajı ən gözəl Bodrum plyajlarından biridir. Bax, belə parıltılı. İndi gedək yuxarıda alakart restoranlara baxaq. Bir də otelin qarşısında orada görürsünüz iskelesi də var. Orada snack restoranı da var. Otelin plyaj hissəsindən biraz yuxarı qalxırıq. Burada görürsünüz ana hovuzu var. Bu hovuzun dərinliyi 1,45 santimdir və burada isitmə yoxdur. İç hovuzunda isitmə vardı, amma çöl hovuzunda isitmə yoxdur. Və bunun da arxasında Turkuaz restoranının teras hissəsidir. Çox gözəl mənzərəsi var. Onun da arxasında İtalyan mətbəxi olan alakart restoran var. Həmin İtalyan mətbəxi də saat 7-dən 10-a qədər gün ərzində sadəcə bir dəfə axşamlar fəaliyyət göstərir. Gəlin bir yerdə həmin İtalyan restoranına baxaq. İndi burada düz ana hovuzun yanında Nespresso bar var. Burada da 15-dən çox kofe çeşidləri var. Və bunun da yanında belə dondurma yeri var. İndi aşağıdan ana hovuzun yuxarı hissəsinə qalxırıq. Bura İtalyan restoranıdır. Bura sadəcə axşamlar fəaliyyət göstərir. Və onun da aşağında People's restoran var. Orada saat 12-dən axşam 6-ya qədər açıq olur. Orada da QR kodlarla siz yeməklər sifariş eləyə bilirsiniz. Sonra onun yanında belə tenis kortları da var. Və onun da qarşısında sport klubu var. Orada da gündəlik sport aktiviteləri olur. Və onun da qarşısında kids club'ı var. Deməli, yuxarıdan biz ana hovuzdan biraz düşürük aşağı. Burada
Bu tərəfdə qalır People's restoranı. Bu restoran da saat 12-dən 6-ya qədər açıq olur və orada QR kodlarla, menülə, alakart restoran kimi istifadə olur. QR kodlarla sifariş edirsiniz, yəni açıq büfe deyil. Onun da qarşısında paddle tenis var. Burada müəllimlə bir yerdə buranı da istifadə edə bilirsiniz və buranın da qiyməti sezonda təxminən 80 evro olur. Və bir də bunun qarşısında belə voleybol meydançası var. Bunun da arxasında sport aktivitələrin olduğu bir yer var. Orada da fly, yoga və s. bu kimi gündəlik aktivitelər, idman aktiviteləri olur. Onun da yuxarısında Rixos'un simvollarından biri Rixi Kids Club var. İndi Kids Club'ına baxaq. İndi də Rixi Kids Club'ındayıq. Bura Kids Club'ın çöl hissəsidir. Burada belə uşaqlar üçün amfiteatrı var. Və burada indi keçək içərisində göstərim Kids Club'ın içərisi. Burada belə uşaqlar üçün oturma yerləri var. Ondan əlavə oyun yerləri də var. Bax, burada belə toplar var. Yenə uşaqlar üçün belə çöl hissədə belə qumlarla oynaya biləcəkləri yerlər var. Onun da qarşısında belə PlayStation otağı var. Burada uşaqların ən çox vaxt keçirməkdən zövq aldığı yerlərdən biridir. Bax, burada televizora baxa biləcəkləri, çizgi filmlərinə baxa biləcəyi yerdir. Sonra burada çöl hissəsi var. Çöl hissəsində belə oturmaq üçün yerləri var uşaqların. Buradan içəri girək. Burada yemək yeyə biləcəkləri uşaqların mətbəxləri var. Sonra burada belə bar hissəsi var. Burada da yenə uşaqların, balacaların vaxt keçə biləcəyi bir yerlərdən biri. Və da belə. İndi də sizə Rixos Premium Bodrumun ekzekutiv otaqlarından birini göstərirəm. Ən böyük otaqlarından biridir. Burada 2 yataq otaqlıdır. 4+2 olaraq buranı qonaqlar istifadə edə bilər. İlk otağı belə king roomdur. Bunun da burada qardırobu var. Sonra özünün sanuzel hissəsi var. Eyni sanuzel orada da var. Ona görə oradakına baxarıq. Gəlin ilk öncə sizə terasını da göstərim. Çox gözəl böyük terası var. Terasında oturmaq üçün divan, kreslo, hər şey var. Gəlin açaq birinci terası. Bax, belə geniş oturma otağı var. Çox gözəl, böyük bir terası var. İkinci otağına davam edirik. Bura birinci yataq otağı idi. Daha sonra bu hissə oturma otağıdır. Belə geniş bir oturma otağı var və onu deyim ki, buradakı televizorlar smart televizordur və çox böyük belə mini barı var. Bax, burada çay çeşidləri var. Sonra belə şirniyyatlar var, çərəzlər var və gəlin mini barın içərisində göstərim. Bax, belə geniş mini barı var. Mini barında içki çeşidlərini də göstərim. Belə spirtli, spirtsiz içkilər var. Uşaqlar üçün südlər falan var. Hər şey var. Sonra keçirik ikinci hissəsinə. Bura ikinci yataq otağıdır. Bax, burada twin otaqdır. Bu ikinci yataq otağının içərisində də burada yenə eyni qaydada hamamı var. Sanuzel hissəsi var. Qardırobu var. Bax, bura. Burada da yenə belə Rixos'un özünün əşyaları var, baxım setləri var. Sonra aşağıda belə hamamları var. Sonra bura tualet hissəsidir, burada duş hissəsidir. Burada ümumi sanuzelin görüntüsü. Burada qardırob hissəsidir, tərlik, seyf və s. var. Sonra ütü falan hər bir şey var otaqda.
Hə, indi sizə Emin bəy Bəli. Aytira nəsə danışmalıya istəyirsiz. yox. Danışmalı deyil. Əslində istəyirdim ki, videonun bu hissəsinə qoyum ki, siz bizi tanıyırsınız, Turgut Travel-ı. Ebo, yenə özüm danışıram. Deməli, bugün bizim otel turumuzu bizə köməklik göstərdiyinə görə Emin bəyə həqiqətən çox təşəkkür edirəm. O da bizim həm yerlimizdir. Mən ümid edirəm ki, bu videonu paylaşdığımızı bir neçə il sonra sizi satışda görərik. Çünki həqiqətən məncə satışda görülməsi gərəkən insanlardan biridir. Çox yetenekli olduğunu düşünürəm. Həqiqətən özünüzsüz deyə demirəm. Doğrudan niyəsə o potensialı bir də adamın işləmədiyi otel yoxdur. Yəni maksimumdan Lujosundan hər bir yerdə işləyim. Çox sağ olun. Həqiqətən əziyyət çəkdi. Bütün otelin hər bir yerini detallı şəkildə bizə göstərdi. Biz də sizə göstərməyə çalışdıq. Bir də heç şaşırdığım bir şey var. Mən Emin bəy bizimlə bir yerdə turistimiz olub. Bizlə bir yerdə Şahdağ turlarına gedik. İnana bilmədim ki, bir daha xahiş edirəm, o videoyu göstərə bilərəm. O mənim sizə 2021-ci ildə mən səs göndərmişəm. İnanın. Çox xoşuma gəldi. Vallahi, yəni həqiqətən şirkətimizlə bir daha fəxr elədim. Yürü be Turgut. Hə, bax. İnana bilmirəm. Buna bax. 2021-ci ildə mən normal olaraq gecə saat 22:43-də səs atmışam. Salam, üzürü sayın sizə gec cavab yazdım. Deməli, siz bilet soruşmuşdunuz ki, Bakıdan Türkiyənin Respublikası tayfarası şəhəri alır. Və bu mənim səsimdir. O da deyir ki, sizdən qız yazıb kimsə mənə və mənim səsimdir. Helal olsun Semra. Görürsün necə menecer 22:45-də də işləmişəm mən. Hal olsun. Bir də çox sevindim evimizə, həqiqətən çox sevindim. Çünki bu elə bir şeydir ki, bunu planlasan da mümkün deyil də. Yəni qismətə bax, sən gəl Rixosda oteli inspeksiyon elə, Emin bəy də sənin turistin çıxsın. Bu həqiqətən qismətdir.